Azerbaycan çok güzel ülkeydi. Ahriş ben diyelim ki Azerbaycan odlar yurdu. Azerbaycan bütün dünyada idman ölkəsi kimi tanınır. Azerbaycan judosu bu günləri deyə bilərəm ki, çox sürətlə inkişaf edir. Azerbaycan yani ki Xəzər sahilində yerləşir. Azerbaycan yani ki gözəl dağları var, gözəl meşələri var. Bu cavan uşaqlar üçün yani ki düzdür, hələ mən deyərdim ki nizam intizamdır, disiplinadır yani ki disiplinadır, mən şeydir. Yani ki düzdür gələcək üçün yani ki kimisə yani ki xəttini dəyirsən, onlar yani ki arası ona kömək edə bilərlər, zəifləri yani ki müdafiə edə bilərlər. Bu fikirlə mən deyə bilərdim. İstedi ki nailiyyət göstərim. Ondan sonra mən nailiyyətlərim başladı. Sırf yəni 11 yaşımdan gəldimsə, 13 yaşımda mən qolum sınıbsa, 15 yaşımda 2 il ondan qabağa məşğul oldum. 15 yaşım olanda mən artıq başladım yeni öğretmenler arasında, yəni ki AKİ çempionu oldum, sonra Respublika çempionu oldum. Ondan sonra mən girdim düz zborna, yəni ki o təlim məşqlərə, proseslərə. Ən əlamətlər bir gündür ki, 1992-ci ildə həmən gün avqustun 2-sində mən Olimpiya çempion olmuşam öz ad günümdə. 1992-ci ildə o vaxt çətin vaxtı olanda Azərbaycanı heç kim tanımırdı. Mən Barcelona gedəndə, yəni ki, ilk Azərbaycana qızıl medal olimpiyonlarından getirəndən sonra, ondan sonra başladılar Azərbaycan. Yəni Barcelona Olimpiya oyunlarında bizim Nazim Hüseynovun qələbəsi hələ də gözümün qabağındadır. Bu kadrlar hələ də mənim gözümün qabağındadır. Judoya başlayandan qısa müddətdə mənim Respublika daxili uğurlarım da oldu. Amma 98-ci ildə mən həqiqi hərbi xidmətə çağrıldım və getdim vətənə borcu verməyə. 99-cu il fevral ayının 4-ündə isə Füzuli rayonunda mən döyüş tapşırığını yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim. Güllə sol gicgahından daxil olub, sağ gicgahından çıxdı. 5 gün koma vəziyyətə yatdım. Hətta həkimlər dedilər ki, öləcək qalmayacaq. Zəsən mən görmə qabiliyyətimi tamam itirdim və evimizə. İdmana qayıdışım mənim real görsəmirdi, təzdən judo qayıtmam fantastik ola bilərdi. İlk günlər çətin idi tatamidə, yəni ki alışmalı vəziyyətdə, amma bu gün mən tatamidə özümü balıq suda hiss elədiyi kimi hiss eləyirəm. Mən rəqibi görməsəm də mən rəqibi hiss eləyirəm. Onun para baxdığını, hansı fəndə cəhd elədiyini hiss eləyirəm. Doğrudan da o yaralanmaqdan sonra mənim idmana qayıdışım məhz judoya çox qeyd elədim ki, mənim doğrudan həyatımda yeni bir səhifə açıldı və judonu mən daha çox sevdim. Çünki judo artıq mənim həyat tərzimə çevrilib, judo mənim işimdir və judo mənim həyatımdır deyəcəm. Doğrudan da bu judonun, Azərbaycanda judonun inkişafındandır ki, Beynəlxalq Judo Federasiyası bu etimadı bizim ölkəyə verdi. Sentyabr ayında bizdə dünya çempionatı keçiriləcək, bütün judo sevərlər bu bayramı yaşayacaqlar. Valideynlərim idmana böyük həvəsi var idi və mən də idmana qoymaq istəyirdilər və mən bir-iki idman növü məsləhəti gördülər. Mən isə judonu seçdim. Ailəm Cəbrəl köçüşün olublar. Cəbrəl torpaqları 1993-cü ildə işğal olunduğuna görə onlar məcburi köçüşün kimi Sumqayıtda məskunlaşmışdılar. Bu qaçqın olmaq, kasıbçılıq şərti sadəcə bir bəhanədir. Mən deyərdim ki, insan qabağında əgər məqsədi varsa, özünün inamı varsa, insan hər bir şeyə nail ola bilməz. Biz dünya birinciliyinə çox güclü hazırlaşırıq və inanırıq ki, o dünya çempionatına çempion olur və olimpiyada lisensiyanı təmin edəcəyik. Təbii, mənim judo idman növünə
Böyük həvəsim 1992-ci ildə Nazim Hüseynov Olimpiya çempionunda. Mənim üçün 2008 avqustun 11-in unudulmaz bir gündür. Mənim həyatıma Ağ Palasa yazıldı. Arxaya baxmaq istəmirsən də, desən ki, nə yaxşı oldu ki, mən bu çətinliyi keçdim. Yəni, rahat nəfəs ala bilsən. O, mənə də çox sevindirirdi ki, mənim xalqım məni çox istəyir, öz qəhrəmanı ilə gürür duyur. O, gözəl bir hisslərdir. Təbii ki, mən bütün gənclərə özümü tutub deyirəm ki, əsas bu narkomaniyadan uzaq olsunlar, sağlam həyat tərzi keçsinlər. Yaşamalıdırlar. İdman fərqi yoxdur, profesional və qeyri-profesional. Əsas odur ki, bu idmanla məşğuldur və bu içindəki o, belə deyə, monstrı idman yolu ilə çıxardırsan.